Azərbaycan Dövlət Aqrar Universitetinin biotehnologiya mərkəzində in vitro şəraitində çiy ərdəqli meyvə və tərəvəz bitkiləri yetişdirilib. Artıq laboratoriya yolu ilə əldə edilən şitillər sahələrə köçürülür. Bitkilərin üstün nükləri isə ikinci yaşdan məhsul verməsidir. Təsərrüfatlarda çaloğaltlardan istifadə etməklə bitkinin çətrinin məhdudlaşdırılması və kiçildilməsi əldə olunur. Bununla da vahid sahədə bitkilərin sayı artırılır və tez məhsula düşməsi təmin olunur. Belə çaloğaltlar Azərbaycan Aqrar Universitetinin Bioteknologiya mərkəzində əldə olunur. Biz mərkəzimizdə anaçlıq vardır. Həmin anaçlıqdan eksplant nümunələri götürürük, yəni bitkilərdən nümunələr götürürük, onları laboratoriya şəraitində onlar üçün suyni qida mühiti hazırlayırıq. Suyni qida mühitində steril şəraitdə onları biz artırırıq. Məqsədimiz ondan ibarətdir ki, universitetimizdə elmin müasir qabaqcıl texnologiyalarını tətbiq edəmiş, dərs müddətində praktik dərslərin təmin edilməsi üçün tələbələr, yəni bu tincin alınmasının ilkin mərhələsindən eksplantun götürülməsi, eksplantun proliferasiya mərhələsinə keçirilməsi, kökləndirilməsi, adaptasiya olunması və tincliyə köçürülməsinə qədər, istxanaдан sonra gölgəlikdən sonra təsərrüfatə, yəni sahəyə köçürülməsinə qədər olan mərhələlərinin hamısında iştirak eləyirlər, görürlər və sahədə də, tinclikdə də onların bəcərilməsi ilə məşğul olurlar. Meyvə ağaclarına çalanan calaq altlar kənardan gəlmədi. Burada iqlimləşdirilərək yerli şəraitə uyğunlaşdırılıb. Bu calaqaltı ilə yetişdirilən meyvə ağaclarının daha bir müsbət tərəfi isə bitki həm xəstəlik və zərərvericilərə, həm də əlverişsiz mühit şəraitinə davamlı olur. Meyvə bitkilərinin kloncalıqaltlarını burada artırırıq. Kloncalıqaltlarından, çerdəkli meyvə bitkilərindən altsanın cavalının kloncalıqaltısı olan Mirabalan bitkisini artırırıq. Sonra indi gördüyünüz sahədə qarnemdir ki, yəni nektarin, şaftalının calaqaltısıdır. Onun üzərinə biz nektarin, şaftalını calaq eləyirik. Sonra Cev 677 vardır ki, onun üzərinə badamı calaq eləyirik. Sonra digər meyvə bitkilərindən Maxima 14 vardır ki, ona gilas alba albalını calaq eləyirik, Vsel vardır, Gizela vardır. Bunların üzərinə biz əsasən gilas albalını calaq eləyirik. Çalaqaltı üzərinə çalaq olan istənlən yerli sort onun təsiri nəticəsində alçaq boylu olur. Buna baxmayaraq bitkinin məhsuldarlığı yüksək olur. Yəni 2-3 yaşından etibarən bər verməyə başlayır. Bu bitki 2019-cu ilin payızında əkilibdi. 1 yaşlı tinc olubdu. Artıq 3 yaşında məhsula düşüb. Buyur bu bitkilərin hər biri, bax bu bitkilərin hər biri 25-30 kq məhsul verir. Gördüyünüz alma qran simit sortudur. M7 üzərindədir. Yəni çalal arası M7-dir. Bunu biz əkmişik 4-ün 3-ə. Yəni 4 metr cərgə arası, 3 metr isə bitki arası olan saydır. Digər bir bitkimiz var ki, məsələ almadır. M9 üzərindədir. Paralelləşmiş 4-ün 1-ə əkmişik. Yəni 1 hektarda bit hektarda 2500 biti deməkdir bu. O bitkilər nisbətən az məhsul versə də, amma e, bitki sayının çoxluğu hesabına e, 90 ton hektardan 100 tona qədər 1 hektardan məhsul əldə etmək olur. Qeyd eləyək ki, bitkilərin mikroklonal çoxaltdılması prosesi müasir dünyada ən çox tətbiq edilən çoxaltdıl məhsullardan biridir. Biotehnologiya mərkəzində 30 minə kimi belə bitki əldə olunub. Ayşarə Zəyeva Rüfət Vaqifovlo Gəncə